Çok maraqlı, eğlenceli videonun karşınızdayım. Konseptimiz bundan ibarətdir ki, 2023 model Şangan Univey avtomobilindən çıxacağım taksavatlıq eləməyə. Bəli, botda taksi işləyəcəm dostlar. Görək məni, YouTuber'ı görən müştərilərin reaksiyası necə olacaq, günün sonunda nə qədər pul qazanacağım. Deyirlər ki, bu taksi ilə bağlı gedən islahatlardan sonra taksidə babat pul var. Görək, həqiqətən mi elədi? Həqiqətən mi taksilər qaz verib qazan doldurur? Mənə nə var, bir də gördüyün ki, qəşəng pul oldu. YouTube'un başını bıraxdım, keçdim taksavatlığa. Odur ki, çox vaxt itirmədən keçək videomuza. Siz də kanala abunə olun ki, paylaşacağım videolardan hər zaman xəbəriniz olsun. Artıq qayıdırıq, inşallah. Qayıdırıq YouTube'a. Özü necə qayıdırıq? Partlayış. Kameramız da maşının içindədir. Bütün təbii ki, icazəsi olan, icazə verən müştərilərin görüntülərini də çəkibsə paylaşacağım. Günün sonunda nə qədər pul qazandımsa, o pulu da izləyəcəyimdən birinə hədiyə eləyəcəm. Odur ki, videonu sona qədər izləyin ki, həm hədiyəni qazanasınız, həm də maraqlı bir videonun şahidi olasınız. Getdik! Burada da artıq sifariş gəlir və sifarişi götürürəm, gedirəm müştərinin arxasıca. Baş üstə, gedə bilərik. Uşaqlara zəhmət olmasın, ünvanı sağ-sağ olmasın. Narahatım qardaşım, narahatım. Saxtla ödəniş oldu. Yaxçı, burad, yaxçı. Gəlmiş, sağ ol. Roşlay! Roşlay! Aydar! Aydar, Roşlay! Xəyalım deyə sizi görmək. Doğru da, izləyirsiniz məni. Bəli, abunəyəm. Sağ ol. Necəsiniz? Bəzi yerlərdə görmüsən? Necəsiniz? Maşallah olsun. Maşallah olsun. Adın nədir? Mənim? Hə. Mən Turan. Sən? Rəcəb. Azər. Qardaşımdır. Abunəyəm TikTok'dan da, YouTube'dan da, Instagram'dan da. Ay maşallah, onu da fanatım sanki da aydın ya. Bəli, bütün videolarınıza bakmışam. Dostlar, hal-hazırda Rusiyadan olan qonaqlar əyləşib maşında. Что вы хотите сказать? Подписывайтесь на канал. Bir Rush Life'ın YouTube kanalına abunə olun. Bak, sonra abunə olmazsanız, bak bizim qaşlarımız sizdən inciyəcək. Tək sən qaqa? Hə. Tək qabağa da. Uşağa götürəcəm ona görə. Hə? Sən yenə də ev yox, otur. Necəsən? Sağ ol. Sən də həyəcəm qadadır. YouTube pul vermir, hə? Ya YouTube pul vermirsən, də pul vermirsən. Kartla sifariş vermirsən. Kartla, hə. Yəqin misal bir 20 maç ayıbı verərsən də, yox? Yox, indi o qədər qudurma. Mən nə qədər çay qoy biləsən? Uzaq 40 qəpi vardı üstündə belə, naxt. 40 qəpi? 40 qəpi, bir dənə də abrat neyim qayıtmaq, avtobus. Kişinin cibində qəpi olmadısa olmur. Məndə maksimum qəpidən görəm. Ver, soğan olsun, naxt olsun, ver 40 qəpiyi. Bax, uşaqlar, belə də olur, ha? Sonuncu qəpidən... Nə əlavə aha, müştərinin sonuncu... Allah rızası üçün. Bax, uşaqlar, baxın. Çayavoy, nə qədərdir? 40 qəpi, 50 qəpi. O var 1 manat, 1 manat 30 qəpi uşaqlar. Allahın rusu 50 manat çayavoy verir. Fərdin verdiyi çayavoya, ay bir, o da düşdü yerə. Fərdin verdiyi çayavoya baxın. Neçə var? Bəy verən atın dişinə baxmazdı. Dostlar, qeyd etmək istəyirəm ki, bugünkü gəlirimi beynəlxalq və güvənli Oha! Gözləmirdiniz taksiyə minəndə? Yox, heç baxmam ki, çox da diqqətimi çəkmədi. Sonradan gördüm ki, kimə soğuşadıram. Belə tam bilmədim, yəni inarsınız. Bəs nə olaydı yəni siz və taksi?
Yəni YouTube-da hər şey yaxşı gedirdi. Birdən çaşıqlamışam da baba izləyicilərim mənə də izləmir. Videolama layiq qoymur da pul gəmirib keçmişəm ki taksavatlıq edirəm. Yəni çox ayrı-ayrı bölgələrdə də yəni YouTuber və taksi. Ya heç bir şey demirəm, biz baxmıram amma biraz qəribədir. Yoxsa bu da bir videodur. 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 Elə bildim yəni. Haqqdadır. Deməli, bir ehtiyacı olan bir insana, ehtiyacı olan bir ailəyə bugün taksidən qazandığım pulu bugün ona verəcəksiniz. Hə, bugün taksidə qazandığım pulu ehtiyacı olan bir ailəyə verəcəm. Hətta onu ikiyə qatırıb verəcəm. Yəni, düzdür, bir düzəməli pul qazana bilməmiş. Nəsə, bu iş mənli deyir uşaqlar. Mən də çox yaxşı bir şeydir. Adınız necə oldu? Məryəm. Məryəm, şad oldum Məryəm xanım. Çox sağ ol. Mən də çox şad oldum. Yəni, ümid edirəm ki, sonradan da çox yerdə görüşərik. Rastlaşarıq daha doğrusu. Olar. İnşallah yaxşı olar. Yəni, mən də çox şad oldum. Mən çox şokdayım hələ. Özümü inanmıram. İndi evdəkilərə gidib bu dəqiqə danışacağım hamısını. Çox, çox pozitiv xanımınızı təşəkkür edirəm. Çox sağ olun. Çatdıq adresə. Bəli, bəli. Deməli... Bizi saniyə bitirək gedişi. 8 manat. Buyurun. Ümid varam ki. 15 manat. Qalsın. Dur da. Onda əvəzində mən də sizə şey mənim dadlı ləzzətli sponsorum Fuldan mango limonatı verə bilərəm. Olsun, çox sağ olun. Çox. 8-li da verə bilərəm. Ya bu qəşəydi, çox sağ olun. Hə? Nuş olsun. Təşəkkür edirəm. Yəni qarşılığını da verir hətta. Ona görə hamıza sağ olun. Çox təşəkkür edirəm. Çox qəşəng bir şey yaşadım. Heç o yadımdan çıxmayacaq. Bugün yəni pozitivlərə eklənim. Sağ olun. Təşəkkür edirəm. Sağ olun. Xoş getdiniz. Dostlar, qardaşımız türkdür. Dedim ki, bəs mən YouTuber-am. Onlar sizi video çəkək. Dedi, lap yaxşı. Abi, məmnun oldum. Bir kere kardeşim dedin, abi dedin, çok teşekkür ederim. Ben 55 yaşındayım. Ay maşallah, 55 mi? 55, beni mesut ettim. Allah da seni bahtiyar etsin. Teşekkür ederim. Tabii izleyenlere de. Evet. Benim kanalımın ismi Roche Life. Abone olursun inşallah. Buradan tüm Türk kardeşlerime de selam olsun. Uşaklar, abini dünyanın axırından götürmüş, həm də Səlyana çatırdıq. Otomot idi, biraz da keçirdi Səlyana çatırdıq. Gedir indi şəhərə tərəf. Saat 8-ə qalıb, hələ də işləyirəm. Saat 10-acan, 11-əcan işləyəcəm. Görə günün sonunda nə qədər pul qazanmışıq. Görə. Videonun sona qədər izləyin. Çünki videonun sonunda pulun kimə verildiyini şahid olacaqsınız. Qardaşım, 10 manat 50 qəpik. Tekrar kardeşim dediğin için al bu kadar abi. Afiyet edemediğin için bir de hayırlı bir şey yapıyorsun. İnsana yarasın. Teşekkür ederim. Allah yolun açık etsin. Bak gördünüz şahlar 10 manatlık yola 20 manat verdi. Ve 40 abimiz verecek. Ve bunu yok zaten burada çok var. Bu hayır 40. Boşta dememişler. Bir millet ki devlet diye yapıyorum. Sağ ol. Sağ ol abi. Sağ ol. Sağ ol. Maraqlı olan bu, sən YouTube-da çəkə-çəkə taksidə işləmək biraz o qəribə gəldi. Sənə qəribə gəldi ki, bəs necə olur ki, ölkənin tanınmış YouTuber-ı taksi işləyir. Bax, belə şeylər olur. Ona görə də, dostlar, taksi deyib keçməyin. Bir də görəsik, nə oldu? Roş gəldi. Roş gəldi. Özə mən kimi sənin dağınıza gəldim? Sən uşaqlar, 5 manatlı yol avtomatik olur 10 manat. İndi səndən də bir 10 manat çayvaya. Atarsan kartayı, bomba kim var? Uşaqlar, görürsünüz. Qaqaşın adı nə oldu? Təki dəstək olaq, Tariyel. Tariyel. Tariyeldən də bir dənə onlu. Təki dəstək olaq. Bu gedişdə uşaqlar, mən ucaq qımışıram. Bir də gördünüz, YouTube-u zadın başını bıraxdım, keçdim şey taksavatlığa. Bu maşınla qəşəng gedir. Hə, bununla gedir. Hələ bir də gördün ki, üstü açıq maşından çıxdın taksavatı. Sonra yəkə maşınlar dedir, qalanaydı, onu olmadı. Cemci, ha qardaş, gəl, gəl, ced, ced, ced. Tanıyıb o deyəcək. Allahım, yəqin ki. Şuna yolda tanıyırlar, oturlar siqnalın belinə. Boşuma belə maraqlı şeylər olur da. Uşaqlar, yəni bu işin belə bir tərəfi də var ki, bayaqdan taksidəyəm.
müştəri dövlət işçisi olduğu üçün üzünü göstərə bilmirəm, təəssüf. Amma üzümü göstərməyə o qədər çox istəyirəm ki. Qardaş dedi ki, sənə də mən deyir 10 manat çay batacam. Yəni həqiqətən də bugün elə çay boylarım normal gəlirdən çoxdur. Bilmirəm də hər taksistin şansı belə gətirir yoxsa yox, amma yəqin ki mənim YouTuber olmağım məni 1-0 öndə tutur bu mövzuda. Ay, gör kimdir? Qabağda kim oturacaq? İmran. Gəl, gör kim gəlir qabağa. Sağ ol. Gəl görüm, gəl. Sağ ol, heçim gəl. Necəsiniz? Sağ ol. Neynirsiniz? Sağ ol. Harada qalırsınız? Masazırda. Masazırda. Siz də düz mənim yanımda. Hə. Abi siz necə taksi? Yəni gözə gözdən çıxar. Yox, evə nə? Hamısı baxacaq. Sonra bütün basacaq sizə baxacaq. Baxsınlar da. Abunə olmuşsan kanalıma? Hamınız abunə olun. Siz də maxalı uşaqsınız. Biz də deyirik, ayalıq. Çakran niyə gəlsin ki? Özə univer, hə? Dedin mənə tanım. Profesor, biz nəsə deyirik? Belə dostlar, artıq gəlib çatdım. Bütün pullarımı götürün. İndi gedək, hesablayaq ki, bugün nə qədər qazandım və bu pul kimə qismət olacaq? Və dostlar, yorucu bir günün sonunda nə qədər pul qazanmışam, indi birlikdə sayacaq. Yaxın gəl, yaxın gəl. 50. Bunun qıstası, bunun bir dənəsi çayavoy idi, biləsiniz. 50, 100, 110, 120, 130, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 130 idi, bu da 10, 140, 141, 142 manat. 142 manatı da 2-yə vuranda neçə eləyir? 284 manat. Düz dedim. İndi biz 284 manatı çox xahiş edirəm. Kimin həqiqətən ehtiyacı varsa, bax, həqiqətən o adamın ehtiyacı olsun bu pula. Yəni, nə bilim, evində yeməyə əti olmasın, produktu olmasın və ya nə bilim, bir sözlə də çox ciddi kimin ehtiyacı varsa bu videoya baxanlar arasında o yazsın kommentariyada. Biz də onun birinə bu pulu hədiyə eləyək dostlar. Belə, videonu bura qədər izləmişəm. Bir dənə də zəhmət olmasa videoya like qoyun, paylaşın və kanalıma abunə olun ki, növbəti videolardan xəbəriniz olsun. Artıq YouTube-a nəyi var başlamışıq. Bu cür əyləncəli videoların davamını istəyirsinizsə, kommentariyada yazın. Növbəti videoda nəyi görmək istəyərdiniz? Sağ olun, görüşərik.